Adamlar Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 84, sual 3. Bu sualımız qruplaşdırma bölməsinə aiddir. Bizə müəyyən misallar verilmişdir. Bu misallarda bərabərlik ox vasitəsilə göstərilmişdir. Verilən şəkillər isə əməlləri bildirir. Bu əməllərin hansı əməl olduğunu biz özümüz müəyyən etməliyik. Əgər bu şəkillər toplama əməlinin göstəricisi olsa və biz şəkillərdən əvvəl gələn ədədlərin rəqəmləri cəmini hesablasaq, bu zaman bir sıra misallar meydana çıxar. Bunları həll etməyə başlayaq. Məsələn, 2+9 bərabərdir 11. Nəticə doğrudur. 6+7 bərabərdir 13. İkinci nəticə də doğrudur. Məsələn, 51 ədədini 5+1 şəklində göstərək cəm 6-ya bərabərdir. Gördüyümüz kimi, oxdan sağdakı ədəd də 6-dır. Deməli, seçdiyimiz üsul doğru olduğuna görə biz bunu sonuncu ədədə də tətbiq edib sualı tapa bilərik. 9+4 bərabərdir 13. Sual bərabərdir 13-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.